və burada deyib ki, qarşılıqlı tanınma təklif edir. Eyni zamanda da başkənti Ermənistana verməli də Azərbaycan kimi fikirlər səsləndirib. Başkənt bizdə qalır, anklav olan Kərki və Qazaxın üç kəndi, Yuxarı Əskipara, Bərxudarlı və Sofulu onlar da Paşinyan deyib. Beləliklə də başkəndlə 4 kəndimizi sanki barter etmək istəyir və çox yaxşı da bilir ki, Azərbaycan anklavlar məsələsində bu cür güzəşlərə getməyəcək. Bu yolla sanki anklavlar məsələsini arxa plana keçirməyə cəhd göstərir, elə deyilmi? Heç şübhəsiz ki, Paşinyanın danışıqları, əgər ki, danışıqlar namini aparması amili nəzərə alsa, bu Paşinyanın növbəti demarşıdır və Qərbin sifarişi ilə Azərbaycanla danışıqlarda vaxtı uzatmaq istəyindən başqa bir şey deyil. Bu məsələnin birinci tərəfidir. Digər tərəfdən anklavlarla bağlı məsələ problemin hüquqi müstəvi üzərində həllini özündə ehtiva etməlidir. Çünki mövcud qanunvericiliyə görə, o cümlədən Azərbaycan Respublikasının qüvvədə olan ali qanun tələblərinə görə mən konstitusiyamı nəzərdə tuturam. Dövlət sərhədlərinin dəyişdirilməsi referendumun ən azı keçirməsini nəzərdə tutacaq. Referendumun keçirməsi ilə bağlı proseslər isə yeni vaxtın uzadılması da yeri gəlmişkin bu referendum Ermənistan da keçirməlidir. Paşinyan özü öz başına Ermənistanın dövlət sərhədləri ilə bağlı məsələyə konkret aydınlıq gətirə bilməz, nöqtə qoya bilməz. Çünki hər halda hüquqi dövlət olduğunu nəzərə alacaq Ermənistanın, belə deyək, qanunvericiliyə görə. Orada da hakimiyyətin mənbəyi xalqdır və Paşinyan da bunu bilməmiş deyil. Lakin anklaqlarla bağlı məsələni qaldıraraq, deməli, Azərbaycanın Ermənistanla münasibətlərdə təklif etdiyi şərtləri özlərinə uyğun olan və danışıqlar formatının başqa bir müstəvidə davam etdirməsi uyğun olan bir müstəvi üzərinə gətirmək istəyir. Yeri gəlmişkən, anklavlarla bağlı təkliflər nə zamansa Amerikalı politologun Paul Goebel'un mövcud münaqişənin ərazi müdaviləsi zəminində həlli ilə bağlı məsələləri yadınıza salır. O zaman bildiyiniz kimi Amerikalı politolog Paul Goebel, belə bir layihə də vardı, Paul Goebel layihəsi. Azərbaycan və Ermənistan arasında Dağlıq Qarabağ probleminin həllini diplomatik müstəvidə ərazi mübadiləsinin həyata keçirməsi üzərində görmüşdü. Yəni, Azərbaycan Dağlıq Qarabağı Ermənistanı güzəşdə gedir. Ermənistan isə bizim Naxçıvandan ayıran məlum dəhlizin bizə birləşdirilməsi ilə bağlı məsələlərdə mövcud mövqeyini bildirməklə bu məsələnin həllinə nail olur. Gördüyünüz kimi, eyni koordinatdır, eyni dalğadır və mən istisna eləmirəm ki, bu sifarişin arxasında da Paşinyanın qərbdəki havadarlarının mövqeyi durur. Bir də deyirəm, anklavlarla bağlı məsələ ən azı problemin hüquqi müstəvidə referendum üzərində keçirməsinin özündə ehtiva edəcək. Bu isə vaxt aparası bir şeydir. Və təbii ki, Azərbaycan heç bir vəclə Paşinyanın bu təkliflərinə razılıq verməyəcək. Ən azı dövlət sərhədlərinin denantifikasiyası ilə bağlı məsələlərdə Azərbaycan və Ermənistan arasında fərqli xəritələrə istinad mövqeyi var. Biz deyək ki, 1925-ci ilin məlum xəritələri əsasında Ermənistanla yeni dövlət sərhədlərimizin müəyyən edilməsinə israrlıyıqsa, Ermənistan təbii ki, keçən əsrin 30-cu, 40-cu illərində təbii ki, mərkəzi müdaxiləsi nəticəsində Ermənistana ötürülmüş torpaqlar, ərazilər var. O kontekstdən Ermənistan çıxış edərək təklif edir ki, dövlət sərhədlərinin müəyyənləşdirilməsi 1975-ci ilin və ya sonrakı xəritələrin konturları əsasında həyata keçirilir. Burada yenə də Ermənistan öz mövqeyinə çıxış edir. Yer gəlmişkən, Paşinyanın ki, o məlum 3 şərti vardı. Azərbaycan prezidentinin məlum 5 şərtindən sonra o şərtlər irəli sürmüşdü. Bu şərtlərdən ikisi yenə də Azərbaycanın maraqlarına cavab vermədi. Yəni, birinci şərt bizim qəbul edə biləcəyim şərt idi ki, Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanıyır. Halbuki bununla bağlı hələ bir konkret bir sənədə imza yoxdur. Yəni, Paşinyanın o Praqa sammitində məlum bəyanatı ilə bağlı məsələdən başqa konkret bir sənəd ortada yoxdur. Amma digər iki mühüm şərtlə bağlı məsələdə Azərbaycan dövləti təbii ki, Ermənistanın qəbul irəli sürdüyü bu şərtləri qəbul edə bilməzdir. Bir də Ermənistanın israrla Azərbaycanı məhz qərb formatında danışıqlara cəlb etmək istəyinin arxasındadır. Mən Brüssel və Vaşinqton formatını nəzərdə tuturam. Təbii ki, Ermənistanın havadarlarının bölgədəki maraqları vardır. İstər Birləşmiş Ştatların, istər də Fransanın. O maraqların da nədən ibarət olması barədə biz bu sirdə dəfələrlə fikir söyləmişik.